Bugün Fransa Prezidenti Emmanuel Macron erməni cəmaəti ilə görüş keçirib. Macron icma üzvləri ilə görüş zamanı maraq doğuracaq fikirlər səsləndirib. O deyib ki, müharibə dövründə Paşinyana tez-tez zəng edirdim, mesaj atırdım və dəstəyimizi ifadə edirdim. Amma o bu təklifi qəbul etmirdi, mənə zəng də etmirdi. Axı mən ATƏT-in Minsk qrupunun həmsədr ölkəsinin prezidentiyəm. Nə üçün o bəyanatdan əvvəl və ya ondan sonra bu barədə məlumat verməyib və ya xahiş etməyib, hələ də anlamıram. Qeyd edək ki, 44 günlük vətən müharibəsi ərzində Fransa bütün beynəlxalq hüquq və normaları tapdalayaraq işğalçı Ermənistana açıq dəstəyini ifadə etmişdi.